Necə ola bilər ki, mənim öz anam yəni məni evdən atsın? Ana necə ola bilər ki, mənim anam məni istəmir, öz övladını küçəyə atsın, övladım istəmirsə, yəni onda bəs nəyə görə dünyaya gətirdi? Ana məni istəmirsə, bəs onda nəyə görə lazımdır bu dünyada ana? Möhkəm olun, yəni burada deyə biləcəyim çox az bir şey var. Rinat, o müsahibədən sonra da baş verir. Evdə vəziyyət düzəldi, ondan sonra valideynlərinlə bəlkə problemi danışdın. Avqust 29-u mənim rəhmətli nənəm rəhmətə gedən kimi biraz yavaş-yavaş düzəldi. Nənəm mənə bəs dedi ki, yəni uşağa heç bir şey eləmə. Ayın 28-i mənə anama demişdi. 29-u isə rəhmətə gedən kimi anam dedi ki, üzrlü sayıb bir də beləncə hərəkətlər eləməyəcək. İşte yavaş-yavaş indi bu dəqiqə yaxşıdır. Əsas odur, problem həll olundu. Yenə də yavaş-yavaş kömək eləyənlərə Allah razı olsun, Allah köməkləri olsun. Yenə də mənə Kömək elədilər. sağ olsunlar yenə də. Amma yəni mənə çox sərə yaddan çıxardıblar. Bir dəfə məni görən kimi heç kim mənə şey eləmədi, görüb tanımadılar məni. Dedim yenə də fidan qabağıma çıxsa yenə də şey eləyərlər. Əsas problemin həll olunsun, heç tanımasınlar, yaxşıdır.